nə vaxt baş verdi? Ümumiyyətlə söndürmə prosesi ilə bağlı qısaca fikirlərinizi öyrənmək istərdik. Yanğın haqqında məlumat bu gün 07:39 dəqiqədə Dövlət Yanğından Mühafizə Xidmətinin yanğın söndürmə qüvvələrinin idarə etmə mərkəzinə daxil olmuşdur. Dərhal hadisə yerinə ərazi üzrə Qaradağ rayon Dövlət Yanğından Mühafizə hissəsi və eyni zamanda həmin hissənin Sədriyyə Ticarət Mərkəzində növbədə dayanmış yanğın komandası və eləcə də Sədərək Ticarət Mərkəzinin özünün xüsusi olaraq yanğın komandası da cəlb olunmuşdur. İlk yanğın bölmələri tərəfindən şərait qiymətləndirilmiş, yanğın mürəkkəbliyi nəzərə alınaraq ikinci dərəcəli mürəkkəb 2 salı çağırış üzrə yüksək salı çağırış elan olunmuşdur. Dəyərli hadisə yerinə ərazi üzrə Bakı qarnizonun digər qüvvə vasitələri də cəlb olunmuşdur. Yanğının söndürülməsinə ümumilikdə 125 nəfər şəxsi heyət, 23 ədəd yanğın avtomobili, eyni zamanda xüsusi riskli xilas etmə xidmətinin 90 nəfər şəxsi heyəti və digər aidiyyət orqanlarının, eləcə də Daxışlar Nazirinin çevik polis alayı da cəlb olunmuşdur. Yanğın 1 saat müddətində yanğın bölmələri tərəfindən lokallaşdırılmışdır. Hal-hazırda yanğının hansı tərəfdən baş vermə işləri davam etdirilir. İlkin məlumata görə, tərəmizdən aparılmış ilkin məlumata görə yanğın sayısı təxminən 900 min kvadrat metrdir. Hal-hazırda bu sayda eyni dəqiq ölçmələr aparılır. Yanğının söndürülməsi zamanı həm ticarət işçiləri arasında, həm də bizim yanğın bölmələri arasında xəsarət alan olmadı.